Bugün Tərtər rayonunda Sərsəngə Yürüyüş adlı aksiya keçirilib. İnsan hüquqları 21-ci əsr Azərbaycan fondu tərəfindən təşkil olunan aksiya Beynəlxalq İnsan Hüquqları gününə həsr edilib. Məqsəd ermənilər tərəfindən aparılan ekoloji terrorun dünya ictimaiyyətinə çatdırılması və beynəlxalq qurumların bu işə diqqətini yönəltmək olub. Tədbirdə 6 ölkənin Azərbaycandakı diplomatik korpuslarından nümayəndələr dəvət olunub. Lakin tədbirdə onlardan 3-ü Sudan, Yordaniya və İrandan olan nümayəndələr iştirak ediblər. Tərtər rayon icra hakimiyyətinin binasında keçirilən müşavirədə bildirilib ki, Sərsəng su anbarından gələn suyun qarşısının alınması 400 min Azərbaycan vətəndaşının suya olan tələbatında problemlər yaradıb. Sonra tədbir iştirakçıları Tərtər körpüsünün üstündən çay hövzəsini müşahidə ediblər. Burada qonaqlara Tərtər çay barəsində də məlumatlar verilib. Bu su içməkdən ötürü ehtiyacları var, ya çınmaqdan ötür, ya kət məhsullarında onların istehsalından ötür. Bunları bu sudan məzigədə qoymaq, bu insanların hüquqlarını pozmaqdır. Bunu gərək beynəlxalq təşkilatları yetişələr, bu ikili standartları qoyala kənara. Gələlər insanların hüquqlarını fəqət dildə deməyələr, şuar verməyələr. Yetişələr hər xalq ola, hər ölkənin kola, o hüquqlarına gərək malik olalar.